Salamlar, ben Aynur. Nihayet ki uzun bir aradan sonra sizlerle yeniden video paylaşmak için fırsat elde edim. Bugün ise son dönemler çok meşhur problemlerden birisi olan təxirə salma problemi hakkında danışmak istəyirəm. Təxirə salma nədir, nə səbəblərdən yaranır və bunun üstəsindən necə gələ bilərik? Ümumilikdə bu başlıqları nəzərdən keçirəcəyik. Və ilk öncə təxirə salmanı başa düşmək üçün yayınma və təxirə salma anlayışlarını bir-birindən fərqləndirməyi bacarmalıyıq. Yayınma bizim həddindən artıq çox işimizin olduğu, yaxud da həddindən artıq yorğun olduğumuz günlərdə etdiyimiz bir davranışdır ki, misal üçün, işdən evə gəlmişik, yemək bişirməliyik, lakin çox yorğun olduğumuz üçün bu işi görməkdən biraz yayınırıq. Əvvəlcə biraz sosial şəbəkəyə baxırıq, musiqi dinləyirik, çox daha gec bir saatdır, nəzərdə tutduğumuzdan gec bir saatdır yemək bişiririk. Təxirə salma problemi isə bundan ibarətdir ki, biz şuurlu şəkildə fərqindəyik ki, bu işi təxirə salmağımız bizim üçün mənfi nəticələr gətirəcək. Lakin buna baxmayaraq, məqsədli şəkildə bu işi görməkdən imtina edirik. Yəni, yayınmanın və təxirə salmanın əsas fərqi bundan ibarətdir ki, yayınmada biz işi nə qədər geciyorsak da nəticə olaraq həmin işi yerinə yetiririk. Təxirə salmada isə adətən bu işi ya yerinə yetirmirik, ya da çox güclü bir məcburiyyət olduğu zamanlarda bu işi yerinə yetiririk. Misal üçün, əgər imtihanımıza bir gün qalıbsa, artıq həmin gün imtihana hazırlaşmağa başlayırıq. Yaxud da müdürümüz nə üçünsə məcbur eləyir, həmin məcbur olunduğumuz günü həmin işi görməyə başlayırıq. Bundan öncə etmirik. İlk öncə gəlin baxaq görək, təxirə salma davranışının altında hansı səbəb yatır. Bir çox insanlar özlərini mən tənbələm kimi etiketləyirlər. Lakin özünüzü tənbəl, yorğun, işə yaramaz kimi etiketləmək heç də problemin səbəblərini əhatə etmir. Hətta bundan əlavə olaraq da siz özünüzü bu cür etiketlədiyiniz zaman problemi həll etmək üçün heç bir addım atmamış olursunuz. Araşdırmalar bunu sübut edirlər ki, bizim beynimiz özü üçün stresli, problemli, qorxuducu gördüyü işləri təxirə salmağa daha meyilli olur. Yəni, biz bir iş görməliyik. Bu iş əgər bizim beynimiz üçün həddindən artıq stres mənbəyi kimi gəlirsə, bu zaman bizim beynimizdə qorxu və stres reaksiyalarına cavabdeh olan nahiyyəmiz, yəni amigdala nahiyyəsi aktivləşir. Amigdala aktivləşdiyi zaman da beynimizdə savaş və yaxud da qaç mexanizmi aktivləşir ki, yəni beynimiz təhlükə qarşısında ya savaşmalıdır, ya da donaraq, qaçaraq reaksiya verməlidir. Təxirə salma davranışı da məhz bizim beynimiz qaçma reaksiyasını seçdiyi zaman baş verir. Deməli, biz artıq başa düşdük ki, biz əgər nəyisə təxirə salırıqsa, deməli beynimiz həmin iş qarşısında hər hansı bir mənfi emosiya hiss edir və bu emosiyaya görə də o işi görməkdən qaçınır. Bəs yaxşı, bu emosiyalar hansı emosiyalar ola bilər? Ertələmənin ilk səbəblərindən biri görəcəyimiz işlə bağlı heç bir məqsədimizin və yaxud da marağımızın olmamasıdır. Misal üçün, bir çox insanlar ingilis dili kursuna yazılır, lakin çox az bir hissəsi bu kursu sona qədər davam elətdirib ingilis dili öyrənə bilir. Əksəriyyəti isə ilk bir aydan sonra kursu dayandırır və heç nə öyrənmədən kursu tərk edir. Hətta bu kursun verdiyi tapşırıqları oxumağa belə heç bir həvəsi olmur. Ona görə ki, burada beynimiz qeyri-müəyyənlik qarşısında qalır. Çünki biz beynimizə deyirik ki, mənim üçün ingilis dili öyrənməlisən. Lakin heç bir məqsədimiz yoxdur bu dili öyrənməkdə. Yəni, beyin bilmir ki, bunu öyrənməyimin nəticəsində nələr baş verəcək, nəyi əldə edəcəm və bu qeyri-müəyyənlik qarşısında da enerji sərf eləmək istəmir. Lakin bəzi insanlar, hansılara ki, misal üçün, 3 ay ərzində bir dil sertifikatı almaq lazımdır, çünki xaricdə təhsilə müraciət eləməlidir, yaxud da işdən ondan mütləq şəkildə bir IELTS nəticəsi tələb eləyirlər, bu insanların bir məqsədi olduğu üçün qarşıda onlar çox qısa bir müddət ərzində alacaqları dil sertifikatını alıb kursu yekunlaşdıra bilirlər. Digər insanlar isə, hansı ki, heç bir məqsədsiz sadəcə ingilis dili kursuna yazılırlar. Bu halda bu kursu davam elətdirə bilmirlər, çünki beyin dediyim kimi qeyri-müəyyənlik qarşısında enerji sərf eləmək istəmir. İkinci səbəb tənqid edilmə və yaxud da rədd edilmə qorxusudur. Yəni, bir fərd görəcəyi işin digər insanlar tərəfindən təsdiq edilməyəcəyindən, rədd ediləcəyindən, tənqid ediləcəyindən qorxduğu zaman bu işi görməkdən adətən yayınır. Çünki komfort zonasında qaldığı zaman ya onu heç kim tənqid eləməyəcək, ya rədd eləməyəcək, yəni axına qarşı üzmək məcburiyyətində qalmayacaq. Buna görə də insanlar adətən bu nöqtədə öz komfort zonalarında qalmağı və görəcəyi işləri təxirə salmağı seçirlər. Üçüncüsü, mükəmməliyyətçilik tələbidir ki, bu düşüncəyə sahib fərdlər düşünürlər ki, mən ya bir işi çox mükəmməl səviyyədə görməliyəm, ya da ümumiyyətlə bu işi heç görməməliyəm.
Ve bu tip düşünen fertler özlerine həddindən artıq qeyri-real ve çok büyük hedefler koyular ki, bu hedefleri elde etmek için elə çok büyük de adımlar atmak lazım gelir. Ve bu büyük adımları da bu insanlar heç vaxt atmırlar. Çünkü çok qeyri-real ve bazen çatılması imkansız adımlar olur. Bu sebepten de onlar hatta çok xırda bir adımları etmekten de imtina edib, adeten heç bir nəticə elde etmeden olduqları yerde sayarak öz konfor zonalarında yaşamağa devam edirlər. Dördüncü emosiyamız bacarmamaq qorxusudur. Bu qorxuya sahib fərdlər düşünürlər ki, mən bu işe girsəm nəticədə bacarmaya bilərəm, uğursuz biri ola bilərəm, insanlar mənim uğursuz olduğumu görərlər. Buna görə də ümumiyyətlə heç bir addım atmır işi barəsində və o uğursuzluqla üzləşməmək üçün özünü konfort zonasında saxlayır. Lakin başa düşmək lazımdır ki, hər birimizin uğurları da var, uğursuzluqları da var. Və bu o demək deyil ki, biz hər girdiyimiz işdə uğurlu olacaq. Bu tip insanlar adətən prosesə yox, nəticələrə fokuslu olurlar və bu nəticənin də davamlı olaraq mənfi olacağına inanırlar. Buna görə də ümumiyyətlə başdan bu işi təxirə salaraq məcburiyyət olmadığı zamanlarda heç bir işə girmirlər. Növbəti emosiya bacarmaq qorxusudur. Bu, özgüvən əksikliyindən meydana gələn bir qorxudur ki, burada fərdlər düşünürlər ki, mən əgər bu işə girsəm, bunu bacara bilərəm və mən bunu bacarsam, insanlar məndən daha artığını istəyəcəklər və mən bu bacardığım uğur səviyyəmi kifayət qədər üstün, yüksək tuta bilməyəcəyimə görə, insanlar nəhayət ki, mənim uğursuz bir insan olduğumu görəcəklər. Bununla da üzləşməkdən qorxduğuna görə, bunu görmək istəmədiyinə görə, fərdlər adətən nəyisə bacarmaqdan özlərini geri çəkirlər. Bu tip insanlar buna görə də heç kimə söz verməməyə çalışırlar, yeni heç bir şeylər eləməməyə çalışırlar və öz olduqları sərhədlər daxilində qalaraq, dırnaq arasında uğursuz olduqlarını insanlardan gizləməyə çalışırlar. Növbəti bir səbəb öz problemini xarici faktorlarla əlaqələndirməkdir ki, misal üçün astroloji olaraq hal-hazırda Merkuri retrodadır, buna görə mənim əhvalım yoxdur, yaxud da hormonlarım hal-hazırda anormal işləyir, buna görə mən kefsizəm, yaxud da münasibətimdə bir şeylər düzgün yolunda getmir, buna görə də mən dərsimi oxuya bilmirəm kimi öz məsuliyyətini xarici faktorların üzərinə atır bu insanlar. Və düşünürlər ki, bütün bu problemlər aradan qalxdıqdan sonra onlara nəsə eləmək üçün bir istək gələcək. Lakin bu belə deyil. Biz əgər istəyin gəlməsini gözləsək, bu istək bizə bəlkə aylarla, illərlə gəlməyə də bilər. Növbəti səbəb günahkarlıq duyğusudur. Bu tip düşüncəyə və qorxuya sahib olan fərdlər düşünürlər ki, digər insanların emosiyaları, düşüncələri də onların davranışlarından asılıdır. Yəni, misal üçün, öz işindən məmnun olmayan bir fərd işdən çıxmağı düşünmür. Çünki düşünür ki, əgər mən işdən çıxsam və növbəti bir iş tapa bilməsəm, yaxud da bunun qədər yaxşı bir iş tapa bilməsəm, atam buna çox üzüləcək. Buna görə də atam üzülməsin deyə heç bu riski almayım və olduğum yerdə bu toksik iş mühitində heç istəmədiyim, sevmədiyim bu işdə konfort zonamda qalım. Çünki birdən eləyə bilməsəm, uğursuz olsam, bu mənim atamın üzülməyinə səbəb olacaq. Lakin bir şey qəbullanmalıyıq ki, digər insanların duyğuları və düşüncələri yalnız onların özlərindən asılıdır. Bizim davranışlarımızdan heç yerə asılı deyildir. Növbəti və sonuncu səbəbimiz özünü bezdirmək və həddindən artıq tələbkarlığa sahib olmaqdır. Misal üçün, mən bütün işimi bugün görməliyəm. Video ilə bağlı hər şeyi bugün həll etməliyəm. Yaxud da bugün 10 dənə pasiyent qəbul eləməliyəm. İmtahanın bütün materialını bugün oxumalıyam. Yaxud da bir oturuşda bütün işlərimi görməliyəm kimi özünə həddindən artıq malı-məllər qoymaq, həddindən artıq özünə qarşı tələbkar olmaq bir nöqtədən sonra özümüzü təzyiq altında hiss eləməyimizə və görəcəyimiz işdən bezməyimizə və qaçınmağımıza səbəb ola bilir. Burada sizə təxirə salmanın müəyyən səbəblərindən bəhs elədim. Təxirə salmanın həllərinə keçməzdən öncə kommentlərdə sizin işlərinizi təxirə salmanıza səbəb olan qorxu və yaxud da düşüncə bunlardan hansıdır, bunu qeyd edə bilərsiniz. İndi isə gəlin baxaq görək, bəs bütün bunların necə üstəsindən gələ bilərik. Birinci addım hər zaman olduğu kimi qəbullanmaqdan keçir. Qəbullanmalıyıq ki, biz görəcəyimiz müəyyən işləri təxirə salırıq və bizim belə bir mənfi davranışımız var və bunun üstəsindən gəlməyə çalışmalıyıq. İkinci addım tənqidi iç səsimizi susturmaqdır. Bunun üçün sizə kiçik bir texnika verəcəm. Bir vərəq götürürük, vərəqin bir hissəsinə təxirə salmamıza səbəb olan bütün qorxularımızı, düşüncələrimizi və inanclarımızı yazırıq ki, bayaqdan sadaladığım qorxular və düşüncələr də buna nümunə ola bilər. Misal üçün, bugün bu işdən çıxa bilmərəm, çünki bunu eləsəm atam çox üzüləcək. Yaxud da müdürüm məndən istədiyi işi görə bilmərəm, çünki mən bunu eləyə biləcək qədər bacarıqlı bir işçi deyiləm. Kimi? Təxirə salmamıza səbəb olan düşüncələri bir tərəfə yazırıq.
İkinci tərəfdə isə özümüz özümüzün vəkili oluruq sanki bir növ. Tam bu düşüncələrimizin, mənfi düşüncələrimizin əks düşüncələrini yazırıq. Məsəl üçün, xeyr, mən müdürün mənə verdiyi işi eləyə bilərəm. Çünki daha öncə də buna bənzər işləri görmüşəm və yetəri qədər də uğurlu olmuşam kimi özümüzü müdafiə elədiyimiz real düşüncələrimizi, əks inanclarımızı yazırıq. Növbəti addım istəyin formalaşmasını gözləməmək və hərəkətə keçməkdir. Çünki biz mənfi bir düşüncəyə sahib oluruq, bunun nəticəsində nə isə ərtələyirik. Ərtələdiyimiz zaman mənfi bir nəticə olur, yəni işimizi görmürük, imtahanımıza son günü hazırlaşırıq və s. Bu mənfi nəticə bizim mənfi düşüncələrimizi biraz da möhkəmləndirir ki, mən tənbələm, bacarmıram və s. Və yenidən ərtələyirik. Yəni, bu bir paradoks kimi, döngü kimi davam edir və biz bu döngünü qırmaq üçün mütləq şəkildə addım atıb hərəkətə keçməliyik. Bir digər addım iş üçün konkret bir vaxt təyin etməkdir ki, misal üçün, mən bir saat ərzində bu işi görəcəm. Çünki biz, mən imtahana hazırlaşmalıyam, yaxud da mən sənədləri yazmalıyam dediyimiz zaman beynimiz bunu çox ümumi və qeyri-müəyyən qəbul edir. Bunun da nə qədər çəkəcəyini bilmədiyinə görə tez bizi o işdən uzaqlaşdırmaq istəyir. Amma biz özümüzə bir saatlıq bir vaxt qoyduğumuz zaman, bu zaman beynimiz daha konkret bir şəkildə bu işi görə bilir. Yenə də gördüyümüz işin beynimizə qorxuducu görünməməsi üçün işi kiçik-kiçik hissələrə bölməliyik və müəyyən şeyləri bacardıqdan sonra da özümüzə müəyyən mükafatlar verə bilərik ki, hansı ki bu mükafatlar bizi həqiqətən xoşbəxt eləyəcək, məmnun eləyəcək, kiçik də olsa bizi sevindirəcək şeylər olmalıdır. Daha sonra bizi yayındıracaq şeylərdən uzaqlaşmalıyıq. Misal üçün, əgər evdə diqqətimiz dağılırsa, hazırlaşa bilmiriksə, işimizi görə bilmiriksə, bir kafedə, yaxud da bir parkda eləyə bilərik, yaxud da işıq bizi narahat eləyirsə, daha az işıqlı bir yerdə işimizi görüb nəticəni əldə etməliyik. Yəni, bilməliyik ki, bizi nələr narahat eləyir və bu narahat edən, qıcıqlandırıcı, işimizdən yayındırıcı şeyləri aradan qaldırmalıyıq. Növbəti olaraq özünüzə istirahət vermək. Burada bəzən biz həddindən artıq özümüzü iş yükü ilə yükləyirik. Daha sonra çox uzun və qeyri-müəyyən bir müddətli istirahətlər veririk özümüzə. Misal üçün, bir saatlıq, bir günlük, iki həftəlik və s. Biz bu istirahəti də eynən işimizə vaxt təyin elədiyimiz kimi, istirahətimizə də şüurlu şəkildə vaxt təyin eləməyik ki, mən 2 saat işimi görəcəm, 3 saatda filan şeyi eləyərək, misal üçün, film izləyərək, yaxud da uzanaraq, yataraq, yemək yiyərək filan bir məşğuliyyətdən özümə istirahət verəcəm deyə bunu da müəyyənləşdirməliyik. Son olaraq, özümüzə qarşı anlayışlı olmalıyıq. Yəni, o tənqidi iç səsimizi susturmalıyıq və hətta bir işi bacarmasaq, bugün görə bilməsək belə, başa düşməliyik ki, tamam, bugün bunu eləyə bilmədim, amma sabah bir saat ərzində bu işimi filan saatdan filan saata qədər görəcəm. Yəni, özümüzü davamlı olaraq qınamaq, özümüzə alçaldıcı iç səsdə danışmaq bizə fayda verməz. Əksinə, daha da o işdən uzaqlaşmağımıza, qıcıqlanmağımıza səbəb olar. Buna görə də özümüzə qarşı anlayışlı olmağı da nəzərdə saxlamalıyıq. Mənim bugünlük sizə çatdırmaq istədiklərim bu qədər idi. Ümid edirəm ki, video faydalı olmuşdur. Əgər faydalı olubsa, bəyənməyi və abunə olmağı unutmayın. Yeni video fikirlərini də kommentlərdə yaza bilərsiniz. Mənə yardımcı ola bilərsiniz. Sağ olun, sevgiylə qalın.